44 günlük müharibə həm Azərbaycan ordusunun, həm də Azərbaycan diplomatiyasının qələbəsi ilə yekunlaşdı. Ermənistan kapitulyasiya aktını imzalamağa məcbur edildi. Prezidentin də dediyi kimi hərbi sahədə əldə etdiyimiz qələbə danışıqlar masasındakı qələbəmizi şərtləndirdi. Əlbəttə bu qələbənin əldə olunmasında ordu xalq birliyini də mütləq qeyd etməliyik. Elə xaricdə yaşayan azərbaycanlılar həm qələbənin əldə olunmasında, həm də Azərbaycanın xaricdə təbliğatı sahəsində mühüm rol oynayır. Hazırda Skype vasitəsilə Almaniyada yaşayan azərbaycanlı diasporanın fəal üzvü, eyni zamanda jurnalist həmkarımız Tünzalə Rafiq qızı ilə əlaqə saxlayırıq. Salam Tünzalə. Salam, xoş gördük Xatirə. Tünzalə, siz Almaniyada yaşayan Azərbaycan diasporunun fəal üzvlərindən birisiniz və səhv eləmirəmsə bu günlərdə Almaniyanın Düsseldorf şəhərində Azərbaycanlıların aksiyası keçirildi. Bu aksiya barədə bir balaca məlumat verməyinizi xahiş edirəm. Öncəliklə buradan xalqımı Real TV vasitəsilə təbrik edirəm. Bu qələbəmiz münasibətilə Müzəffər ordumu təbrik edirəm. Ali Baş Komandanımızla birlikdə. Bu qələbə bütün dünya Azərbaycanlılarının haqq ədaləti qələbəsiydi. Bu qələbə bütün, belə deyək, uzun bir sürədə gözlədiyimiz bir qələbə idi və bu münasibətlə xalqımı təbrik edirəm. Bəli, çox doğru qeyd elədiniz. Azərbaycan əskəri öz şücaətini səngərdə göstərdi, açıq döyüşdə göstərdi. Amma belə deyək, arxa cəbhədə ona dəstək olan qüvvələr həm ölkəmizdə, həm də xaricdə dəstək olan insanlar var idi. Biz də borcumuz idi bu bizim ki, həmişə Azərbaycan əskərinə öz dəstəyimizi nümayiş elətdirək. Zatən bu fəal döyüşlər başlayan gündən etibarən Avropanın bir çox yerlərində, xüsusilə də Almaniyada biz açıq aksiyalar keçirdik. Bundan əlavə beynəlxalq təşkilatlara məktublarla müraciət etdik. Ermənistanın işğalçı siyasətini dünya arenasına təqdim eləməyə çalışdıq. Ədalət istədik, Xocalıya ədalət istədik, Gəncəyə ədalət istədik, Bərdəyə ədalət istədik. Bütünlük Azərbaycan torpaqlarının işğaldan azad olunması üçün ədalət istədik. Şükürlər olsun ki, Azərbaycan əskəri öz qələbəsi ilə, zəfəri ilə bir çox bizə qarşı bu ikili siyasət yürüdən insanların fikrini bugün dəyişib. Və bugün Azərbaycan əskərinin qələbəsini hətta qarşı tərəf belə, bizi qəbul etməyənlər belə etmək məcburiyyətində qaldılar. Dünən biz Düsseldorf şəhərində çox gözəl bir miting keçirdik. Bu Düsseldorfda NRV, yəni Şimali Reyn Festivalinin parlamentinin önündə keçirildi bu aksiyamız. Açığım söyleyeyim ki, daha büyük kütlənin burada olacağını, insanların burada olacağını, toplaşacağını istəyirdik. Amma polis tərəfindən bizə verilən vaxt çox az bir müddətdə təsdiqləndi. Bunun da səbəbi vardır. Çünki koronadan dolayı olaraqdan Azərbaycanda olduğu kimi Almaniyada da çox tərk qərarlar və qanunlar qüvvədədir. Toplaşmaq baxımından problemlər var. Amma bizim bu istəyimizin qarşısını ala bilmədilər və polis bizə icazə verdi və orada biz o şanlı bayrağımızı, üç rəngli bayrağımızı dalğalandıraraq, Azərbaycan himnini səsləndirərək Avropanın mərkəzindən dünyaya səsləndik. Azərbaycanın zəfərini bir daha qeyd elədik. Yəni bu bizim, mən deyərdim ki, diplomatik uğurumuzdur. Çünki biz burada müxtəlif insanlarla, Almaniyanın mərkəzində müxtəlif insanlarla görüşürük. Hər ölkədən gələn insanlar var, hər şəraitdə yaşayan insanlar var və onlar Azərbaycanın bu haqq səsini, bu haqq mübarizəsini nəhayət ki görməyə başlayıblar və bu danılmaz bir faktdır artıq. Tünzalə, yəqin mənimlə razılaşarsınız ki, bu 44 gün Azərbaycanın qələbəsi ilə yanaşı, həm də fəallaşan diaspora ilə yadda qaldı. Yəni, bu diasporanın fəallaşmasını biz qələbəyə borçluyuq? Mən deyərdim ki, bizim diasporamız əslində daha da fəal ola bilərdi. Bəli, biz çox uğurlu işlər həyata keçirdik. Məsələn, 26 fevralda bizim Berlində
birçok ülkelerden gelen, Avrupa ülkelerinden gelen diasporalarımızın bir anda orada toplanması ve öz sesimizi, hak sesimizi dünya ictimaiyetine çaktırmamız bu teşkilatlanmaya bir revaç verir. Ama biz daha da güçlü olabiliriz. Bundan sonra olmak da bizim borcumuzdur. Bu meselelerde biz daha ben diyerdim ki teşkilatlanmış şekilde birliğimizin daha da büyümüş bir şeklinde faaliyet göstermeliyiz. Çünkü bu olaylar, bu 45 günlük bir faaliyet gösterdi ki Azerbaycan'da olduğu gibi burada da dünyada da siyasi fikirlerinden farklı olmayarak bütün insanları birleştiren bir amallardır, o da Qarabağ'dır. Qarabağ'ın Azerbaycan olmasıdır. Tünzalə, 44 gün ərzində həm də erməni vandalizminin şahidi olduq. Yəni onlar belə deyək, dinç əhalini qadağan olunmuş silahlarla atəşə tutdular. Həm Bərdədə bayaq qeyd elədiniz, həm Gəncə şəhərində. Eyni zamanda meşələrə qarşı ekoloji terror həyata keçirdilər Azərbaycanın belə deyək, azad olunan ərazilərində. Necə düşünürsünüz? Bax, bu vandalizm aktları barədə xaricdə insanları məlumatlandırmaq lazımdırmı? Yəni, buna ehtiyac varmı və eləyirsinizmi? Bundan bağlı hansısa bir işlər görürsünüzmü? Mütləq dərəcədə, mütləq dərəcədə. Təbii ki, lazımdır. Əslində, bizim işimiz bundan sonra başlayır. Azərbaycan əsgəri öz sücayətini, belə deyək, səngərdə göstərdi. Torpaqlarımız işğaldan azad olundu. Amma biz Ermənistanın bizə göstərdiyi, bizə qarşı yürütdüyü bu 30 illik işğalçı siyasətin nəticələrini dünya ictimaiyyətinə tanıtmalıyıq. Biz Xocalı soyqırımını dünya ictimaiyyətinə tanıtmalı və onun hüquqi qiymətini almalıyıq. Biz Haqa məhkəməsində bu soyqırımların, bu vandalizmin olmasında əli olan hər bir cinayətkarın mütləq dərəcədə dünya ictimaiyyəti qarşısında cavab verməsinə nail olmalı. Bunu isə məhz xaricdə yaşayan Azərbaycanlılar etməlidirlər. Mən belə düşünürəm. Bu bizim missiyamızdır. Biz beynəlxalq qurumlara müraciətlərimiz davam edir və bundan sonra daha aktiv və daha sıx şəkildə olacaq. Yüzlərlə, minlərlə abidələrimiz məhkum yerli yetsən olmuş. Biz 200 il, 500 il bundan öncə tikilmiş abidələrimizi necə bərpa edə bilərik bundan sonra? Təbii ki, evlərimiz məhv olub, o evlər yenidən tikiləcəkdir. Əhali öz dədə-baba torpaqlarına qayıdacaq, amma o tarixi abidələri bərpa etmək mümkünsüz. Onları bərpa edilsə belə əvvəlki ilk olan olmayacaqdır, belə deyək, əsli olmayacaqdır, naturalı olmayacaqdır. Və bu erməni vandalizminin ən böyük zərəridir bizə. Biz bunun qarşısını almalıyıq, biz bu yöndə mücadilə etməliyik. Həştaqlar vasitəsilə, yazılı məktublar vasitəsilə biz müraciət edirik və bu istiqamətdə işimiz davam edəcəkdir. Əslində, bizim mübarizəmiz indi başlayır. Mücadiləmiz indi başlayır. Mən oğulları cəhdiyə göndərən anaların əllərindən öpürəm. Onların qarşısında baş əyirəm. Şəhid ailələrinə başsağlığı veririk buradan. Amma bizim torpaqlarımız şəhid olur. Bizim tarixi abidələrimiz şəhid olur. Bizim meşələrimiz bu ekoloji bir terrordur. Yəni bu ekoloji terrorun bugün Almanya'da bir ağacı belə kəsmək ən böyük cinayət sayılır və çox böyük cəzaları vardır. Bizim meşələrimiz məhv oldu. Hansı ki 100 illərdir o meşələr salındılar. O meşələri məhv elədilər. Göz qırpımında Ermənistan işğalçı siyasətilə onu məhv elədi. Təəssüflər olsun ki, hələ də bu davam edir. Hələ də bu işğalçı siyasət davam edir. Xatirə, çox təəssüf edirəm ki, göz görə görə ikili siyasət edir. Göz görə görə təəssüflər olsun ki, əlimizdə paktlarla qapıları dönürük, siyasi partiyalarla görüşürük, millət vəkilləri ilə görüşürük, birər-birər onlarla kontakt edirik. Amma gördüklərini görməzdən və susunlar. Nəhayət ki, bu ədalətsizliyi bütün dünya ictimaiyyəti qəbul etməlidir. Çünki ən böyük ədalətsizlik elə o ədalətin geç təcəllisidir. Və biz
Aslında bu zəfərimiz, niye deyirəm bu bizim zəfərimizdir? Biz bu zəfərimizi her sahədə dişimizlə, dırnağımızla aldık. Əskərimiz səngərdə aldı, biz de siyasətdə alacağız. Ve bütün diasporanın Azərbaycan yanında olan, can Azərbaycan deyən herkesin bundan sonraki, mən deyərdim ki, başlıca məqsədi bu olmalı. Tünzalə, digər bir Avropa ölkəsi Fransanın Azərbaycana qarşı münasibətindən yəqin ki xəbərdarsınız. Və siz bu məsələdə Fransada yaşayan diaspor təşkilatları ilə hər hansı bir əlaqədə olursunuzmu? Hər hansısa bir buna etiraz olaraq aksiya keçirilməsi ilə bağlı belə bir təşəbbüsünüz varmı? Və mən bildiyim qədərilə diaspor təşkilatlarının əlaqələndirmə şurası var. Açığı deyim ki, xatirə, bu baxımdan yəqin ki, diaspora komitəsi bir iş görəcəkdir. Hələ ki, təəssüflər olsun ki, bu məsələdə belə bir müraciət şəxsən mən almamışam. Və nə eləmişiksə, buradakı yerli insanların və yerli Azərbaycan təşkilatlarının sayəsində. Məsələn, dünənki təşkil olunan aksiya Azərbaycan Deutschland Verein, yəni Azərbaycan-Almanya Dostluq Cəmiyyətinin rəhbəri Naiba xanım Hacıyevanın şəxsi təşəbbüsü nəticəsində baş tutdu. Amma bunu burada yüzlərlə təşkilatlar var ki, onların birgə səyi nəticəsində də etmək mümkündür. Bu Fransada da mütləq lazımdır. Çünki erməni diasporasının Fransada güclü olmasını danılmaz faktdır. Hollandiyada bilirəm ki, azından çoxundan Azərbaycanlarımız bir iş görməyə çalışırlar. Amma bu həm Belçikada, həm Hollandiyada, həm Almanyada, həm Fransada, digər ölkələrdə də olmalıdır. Yəni, belə deyim də, bir perakəndəlik var. Bu perakəndəliyi bir sistemli şəkildə bağlarla göstərməyimizin məqamıdır. Yəni. Məqamıdır. Bu baxımdan, belə deyim, o keçmiş umutisləri bir kənara bırakmaq lazımdır. Eksiklerimizi görmək və onları tamamlamağımız lazımdır. Bu bizə bir artıq bir dərs olmalıdır. Biz ayaqda durmağı diasporamız vasitəsilə bacarmalıdır. Bugün Ermənistan əslində bizə bir bu baxımdan bir yaxşı bir dərs verdi ki, erməni diasporasının sayəsində ordusu olmayan Ermənistan yenə ayaqda qala bildi bir neçə gün. Amma Azərbaycan əskərinin zəfəri ilə yenildi. Bugün Ermənistan diasporası ağlayır və qan ağlayır. Qan ağlayır ki, Ermənistanın bu kapitulyasiyasını qəbul etmək istəmirlər. Hər vəçlə istəyirlər ki, Ermənistanı yenidən ayağa qaldırsınlar və Azərbaycana qarşı belə deyək, dəstəkləməyə çalışsınlar. Burada siyasi partiyalarla görüşlər keçirirlər. Artıq o, belə deyək ki, maskaların yırtılıb. Görürlər ki, mədəni şəkildə eləyə bilmirlər. Vəhşicəsinə küçələrə çıxırlar, nə biləm, yolları bağlayırlar, insanlara zərər yetirməyə çalışırlar. Elələrin yüzlərlədir. Bu, Fransada da baş verdi, Belçikada da baş verdi. Almanyanın Hamburg şəhərində hər kəsin gözünün önündə baş verdi. Və dünya ictimaiyyəti onların bu vəhşiliyini görməyə başladı. Biz bundan istifadə eləməliyik yaxşı mənada və təşkilatlanmalıyıq, göstərməliyik ki, Azərbaycanın mübarizəsi, ədalətli mübarizəsi məhz bizim gözəl qonşuluq siyasətimizə yönəlib. Bizim bir ölkə olaraqdan inkişafımıza yönəlib. Yəni, belə deyək də, bundan sonraki fəaliyyətimiz daha soyuqqanlı və daha prinsipial və daha tədbirli olmalıdır deyə düşünürəm. Tünzalə, gələcəkdə hansı şəhərlərdə aksiyalar keçirməyi planlaşdırırsınız? Belə bir aksiyanı təbii ki, hər kəsin ürəyindən keçir. Berlində Ermənistan səfirliyinin qarşısında böyük bir aksiya keçirməyi düşünürüm. Bu, şəxsən bir Azərbaycanlı kimi mənim də ən böyük arzumdur. Bundan əlavə, Hollandiyada bildiyim qədərilə artıq hazırlıq işləri gedir. Fransada, amma təəssüflər olsun ki, aksiyalar keçirmək mümkün ola bilər. İnanın ki, buradan 100 kilometrlərlə yolu əlillərimiz, uşaqlar, gənclər, qocalar heç belə düşünmədən gedirlər. Yəni, o aksiyalara gedirlər. Amma koronadan dolayı, bu xəstəlikdən dolayı, bu pandemiyadan dolayı
çok kısıtlamalar var. İndi toplaşmak burada biraz daha çetindi bu bakımdan. Ve yakin ki bu etap biraz geçtikten sonra bir iki ay ərzində belki de səngimələr olabilir. Biraz deyelim, qanunlarda bir səngimələr olarsa geri bir aksiyonu keçirməyi düşünür. Ama mücadeləmiz devam edir. Yani tek bu bir eylemler, aksiyalar, mitinglər, yürüyüşler şeklinde değil. Bunlar gündelik internet üzerinden yazışmalarımızdan söhbət gedir. Hashtaglarla yazışmalarımızdan söhbət gedir. Birer görüşmelerimizden söhbət gedir. Yani bunlar olacaktır. Biz bunları devam ettireceğiz. Biz bu hak yolumuzdan geri çekilmek niyetinde değildik ve daha da sistemli ve daha da belə deyək, qərarlıyıq bu məsələ. Təşəkkür edirəm Tünzalə, təşəkkür edirəm və sizə uğurlar arzuluyuram. Belə, çok teşekkür ederim ben de. Son olarak da onu deyirəm ki, hal-hazırda vətəndən 5000 kilometre uzaqlıqda olsaq da, inanın ki, qanımızla, canımızla, bütün ruhumuzla biz de o Qarabağ torpaqlarındayız. Əskərlərimizlə birliklə vuruşuruq onlarla beraber. İnanın gecemiz gündüzümüz yoxdur. Her bir alınan, her qarış torpağımız için biz de burada sevinirik, heyecanlanırıq. Şehitlerimiz için bir gözümüz ağlayır, bir gözümüz gülür. Ve vətənimə buradan seslenerek deyirəm ki, vətən şehitlerimiz için başın sağ olsun, zəfərimiz için qələbən mübarək olsun. Teşekkür ederim Tünzalə. Bizimle Skype bağlantısında Almanya'da yaşayan Azerbaycanlı diasporun fəal üzvü, eyni zamanda jurnalist həmkarımız Tünzalə Rafiq qızı idi. Biz Azerbaycan diasporunun Almanya'da fəaliyyətindən danışırdıq. Görüşənədək.